Bakı Neft Maşınqayırma Zavodunun inzibati ərazisində məhkəmə hökmü ilə barəsində məhv etmə qərarı qəbul olunmuş 5 ton 94 kiloqram 323 qram müxtəlif növ narkotik vasitə və psixotrop maddələr, o cümlədən 1 ton 442 kiloqram 168 qram heroin, 2 ton 947 kiloqram 146 qram marixuana, 280 kiloqram 746 qram tiryək, 26 kiloqram 259 qram həşiş, 1 kiloqram 803 qram kokain, 396 kiloqram 107 qram və 4183 ədəd psixotrop və 8644 ədəd çətənə bitkisi aidiyyəti təşkilatların və kütləvi informasiya vasitələrinin nümayəndələrinin iştirakı ilə yandırılaraq məhv edilib. Məhv edilən narkotik vasitələrin qara bazar qiyməti 164 milyon manat təşkil edir. Cari ilin ilk 4 ay ərzində hüquq mühafizə orqanları tərəfindən narkotiklərlə mübarizə sahəsində 2992 fakt aşkar olunub. Həmçinin qeyd olunan dövrdə 4263 ədəd metodon və 2578 ədəd çətənə bitkisi qanunsuz dövrədən götürülüb. Müsadirə olunan narkotik vasitələrin 140 kiloqram 727 qram heroin, 60 kiloqram 688 qram tiryək, 30 kiloqram 822 qram həşiş, 21 kiloqram 378 qramı digər narkotik vasitələr, 68 kiloqram 104 qram isə psixotrop maddələr təşkil edib. Cinayət məsuliyyətinə cəlb edilmiş şəxslərin sayı 1499 nəfər təşkil edib. Onlardan 33-ü xarici ölkə vətəndaşlarıdır. Dövlət Komissiyası narkotik vasitələr və psixotrop maddələrin qanunsuz dövriyyəsinə qarşı mübarizəni və əhalinin bu sahədə maarifləndirilməsini bundan sonra da davam etdirəcək.